Salam, hər vaxtınız xeyir olsun. Gəlin Demdolçin kitabından 1991-ci sualın izahına baxaq. Belə bir sual: integral kosinüs 5x dx deyir, bu integral hesablayın. İlk öncə mən integral kosinüs 5x yazaram ki, kosinüs 4x vurulsun kosinüs x şəklində və dx. Bax belə. Burada sonra nə eləyərəm? İntegral kosinüs 4x yazaram ki, kosinüs kvadratı x-in çöldən kvadratı vurulsun kosinüs x dx, kosinüs x dx. Burada integral kosinüs kvadratının yerinə mən yaza bilərəm ki, kosinüs kvadratı x bərabərdir 1 çıxılsın sinus kvadratı x. Bax, bunu gətirib yaza bilərəm. Gətirib yazsam olacaq 1 çıxılsın sinus kvadratı x-in kvadratı vurulsun kosinüs x dx. Bax belə. Aha. İndi burada mən sinus x-a bir t desəm, hər tərəf diferensiyallasam kosinus x dx bərabər olacaq dt-yə. Bax belə. Gətirib yazıram. İntegral 1 çıx t kvadratının kvadratı vurulsun kosinus x dx nədir? dt. Bu da bizdə verəcək integral 1 üstə gəlinsin t üstü 4 çıxaq 2t və dt. 2t dt. Bax belə. Bu da bizə verəcək, deməli, t çıxılsın 2t kubu böl 3 üstə gəl t üstü 5 bölünsün 5. Və burada da t-nin yerinə gətirib sinus qoysam, olacaq ki, sinus x çıxılsın 2 sinus kubu x bölünsün 3 üstə gəl sinus üstü 5x bölünsün 5 və bir də integral sabiti olan s. Bax belə.